Salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizinlə sınaq onun izahları ilə tanış olacağıq. Deməli bu testlərimiz demin köhnə qəbul sualları olubdur. Yəni ənənəvi üsulla olan test tapşırıqlarıdır ki, indiki imtahanlarda həm ənənəvi üsulla, həm də yeni tipli test tapşırıqlarına verilir. O yeni tipli test tapşırıqlarını, yəni ümumi olaraq video şəklində paylaşmışam. YouTube'da kim istəyir oradan da baxa bilər. Bunlar isə ənənəvi sunulan olan test tapşırıqlarıdır. Belə keçid alaq birinci sualımıza 71-dən başlayır. Deməli rebuslar verib bizə. Qanuna uyğunluq bu cürdür. Saat əqrəbi istiqamətində baxsaq bu şəkillərə. 1-dir, 2-dir, 21-ə 21 kimi yox. Bu misalda 2 ilə 1-in cəmi kimi baxsaq, yəni 3. 22-yə də 22 kimi yox, 2 ilə 2-nin cəmi şəklində baxsa, burada da 4 olmuş olur. Və belə bir qanuna uyğunluq olur ki, saat əqrəbi istiqamətində 1, 2, 3, 4 arzı rəqəmlər düzülmüş olur. Eyni qanuna uyğunluğu ikinci dairədə də tətbiq edib, ona 10 kimi yox, rəqəmlərinin cəmi kimi, yəni 1 ilə 0-ı toplayırıq, eləyir 1. 11-in rəqəmlərinin cəmi 2, 30-un rəqəmlərinin cəmi 3, 13-ün rəqəmlərinin cəmi isə 4 edir. Öz misalımızda da 100-ün rəqəmlərini toplasaq, yəni 1 üstə gələk, 0 üstə gələk, 0 eləyir 1. Deməli, sual işarəsinin yerində 2 gəlməlidir. Ki, növbəti də 12-nin rəqəmlərini toplayıb 3 və 40-ın rəqəmlərini toplayıb 4 edibdir. Bizdə də variantda 2 olan və ya rəqəmlərinin cəmi 2 olan D variantıdır ki, 20-nin rəqəmlərini toplasaq 2 ilə 0 bizə verər 2-ni. Keç salaq digər sualımıza. Digər sualımız deməli arzılıqlarla bağlı test tapşırığıdır. Baxın, belə 4 dənə arzılıq verir və deyir ki, bu 4 dənə arzılıqdan 3 dənəsi bir qanuna uyğunluğa görə düzülmüşdür və biz bu qanuna uyğunluğu tapıb ondan sonra 4-cü arzılığımızı təyin edəcəyik. Buradan bir dənə dəyişim. Birinci arzılığın üsulunu tapaq. 3-6 olubdur. Deməli, üzərinə nə eləyib? 3 gəlib. 6-18 olub, 3-ə vurub. 18-21 olub, üstə 3 gəlib. 21-63 olub, 3-ə vurub. Deməli, bu arzılığın üsulu plus 3, vurulsun 3. Baxın, bu təkrarlanır. İkinci arzılığı da təyin etsək, 5, 9 olub, 4 artıb. Daha sonra 4-ə vurub, yenə 4 artıb və 4-ə vurub. Üçüncü arzılıqda 7, 12 olub, 5 artıb. 12-ni 5-ə vurub, 60. Yenə 5 artıb, növbəti də 5-ə vurub. Deməli, bunda qanuna uyğunluğu 5 artıb, 5-ə vurmalıymış. İndi biz 4-cünün üsulunu təyin etməliyik ki, hansı qanuna uyğunluğa görə bu rəqəmləri düzməliyik və ya variantdan seçməliyik. Baxırıq ki, bax, 3-ə vurub, 3 gəlib. 3 gəlib, 3-ə vurub. Daha sonra 4 gəlib, 4-ə vurub. 5 gəlib, 5-ə vurub. Növbətdə deməli, nə olacaq? 6 gəlib, 6-ya vurmalıyıq. Bax, bu qanuna uyğunluğa riayət edən variantı seçməliyik. Bu, bizə kömək olaraq birinci rəqəmi verib 9-dur. Deməli, 9, 6 artacaq 15. 15-i vuracaq 6-ya 90. 90-ın üstünə 6 gələcək 96. Və nəhayət 96-nı da 6-ya vuracaq 576. Bizə bax, bunlar lazımdır. 15, 90, 96 və 576. O da Y variantında öz əksini tapmış olur. Keç salaq digər sualımıza. 73-cü sualımız da operatorlarla bağlı test tapşırığıdır. Yəni qeyri-aşkar operatordur. 6 ilə 4-dən 24 alıb. Asan sualdır. 6-nı vurub 4-ə eləyib 24. Lakin ikincidə baxırıq 16-nı 3-ə vuranda 48 eləyir, amma bizə 21 verir. Biz də demişdik ki, məntiqdə yəni icazə var ki, 2 rəqəmli ədədə 1 rəqəmli kimi baxmaq. Yəni 16-ya 16 kimi yox, 16-nın rəqəmlərinin cəmi kimi. 1 üstə gələk 6 kimi baxsaq, deməli burada 7 imiş. 7-ni 3-ə vururam, 21 eləyir.
50'ye 50 kimi yox, rəqəmlərinin cəmi kimi baxsaq, 5-də gələk 0-ın 5 eləyir. 34-də də rəqəmlərinin cəmi kimi 3-də gələk 4, yəni 7 kimi baxsaq, 5 dəfə 7, 35 eləyir. Burada da 16-ya 1-lə 6-nın cəmi kimi 7, 22-yə isə 2-lə 2-nin cəmi kimi, yəni 4 kimi baxsaq, 7 dəfə 4-ümüz 28, doğru cavabımız B variantı olmuş olur. Keç salaq digər sualımıza. Şəkillərlə bağlı test tapşırığıdır. Deməli, baxın, şəkil arzılığıdır bu cür nə verir. Bizim şəkilimiz, mən dəyişim, belə idi. Baxıram ki, növbəti şəkildə buradakı xətt 45 dərəcə yuxarıya hərəkət edir. Baxın, bu. Daha sonra yenə 45 dərəcə yuxarıya doğru hərəkət edir. Yəni, sağda qərəb istiqamətində 45 dərəcə. Üstəni pozun, daha rahat görsənsin. Həm bu xəttə birinci xəttə isə 45 dərəcə sağda qərəb istiqamətində bura gəldi. Bunu da 45 dərəcə hərəkət elətdirsək bura gəldi. Növbəti də 45 dərəcə hərəkət edib, həmin xətt, baxın, bu formada olacaq. Yəni, ortadakı bu xətt isə olduğu kimi baxırıq ki, üç şəkildə də qalıbdır. Bizdə də həmin şəkil qalmış olacaq. İndi keçid alaq ikinciyə. Buradakı xətt 90 dərəcə sağ dəqrəb istiqamətində hərəkət edib. Burada olan xətt növbətdə gəlib. Baxın bura. Bir də 90 dərəcə hərəkət elətdirib. Olub burada. İndi bir də 90 dərəcə hərəkət elətdirsək, həmin xətt baxın bura düşür. Yəni, bizə belə bir dənə variant lazımdır. Onu da baxsaq, D variantında öz əksini tapmış olur. Keç salaq digər sualımıza. Digər sualımız arzılıqlarla bağlı test tapşırığıdır. Buradan baxsaq. Verif 63, 27, 74, 33, 62, 24. Və s. bu cürünə davam edibdir. Əlaqə olaraq nəyi təbii edir? Yuxarıdakı ədədin rəqəmlərini toplayıb, özümüzdən 3-ə vursaq, aşağıdakı cərgənin rəqəmini almış olaraq. 6 ilə 3, 9, 3-ə vuraraq 27. 7 ilə 4-ü toplayaraq 11 eləyər. 11-i də özümüzdən 3-ə vuraraq 33. Eyni qaydanı burada da tətbiq edib. 6 ilə 2, 8 eləyir. Özümüzdən 3-ə vuraraq 24. İndi bizim misalda da 4 ilə 0-ı toplayaraq 4 eləyər, 4-ü də özümüzdən 3-ə vuraraq, 12. Deməli, doğru cavabımız Y variantı. Digər 76-cı sualımız şəkillərlə bağlı test tapşırığıdır. Deməli, burada nəyi tədbiq edir? Adətən şəkilləri ağlı-qaralı bir şey görər isə də ağ-qara məsələsi kimi baxırıq. Nədir o ağ-qara məsələsi? Bu iki dənə şəkildən nəticə olaraq baxın bunu alıb. Nə edib? Şəkilin eyni hissələrinə, eyni qısoflarına baxırıq. Bax, bu şəkilin bu hissəsi qaradır. Yanındakı şəkilin həmin hissəsi isə ağdır. Və nəticə olaraq da həmin bax bu yerə qara rəng verir. Buradan belə nəticəyə gəlir ki, qara ilə ağ üstə düşərsə də həmin yeri qara rəngə boyayır. Qara üstə gələk. Ağ, nəticə alıb qara. Bir də gəlin şəklin bu hissəsinə baxaq. Qaradır. Şəklin bu hissəsi də qaradır. Bax, bu iki şəkli üstə qoysaq, qara ilə qara nəticə olaraq baxırıq ki, nə verib? Ağ veribdir. Deməli, qara rəngdən də qara rəng üstə düşərsə də həmin hissəni ağ rəngə boyayacaq. Bir dənə də ağ hissələrə baxaq. Baxın bu hissəyə. Ağla ağ hissə üst-üstə düşüb, eyni yerlərə baxırıq. Nəticə olaraq nə verib? Qara rəng vermişdir. Deməli, ağla da ağ qara rəng verir. Bu üç nəticəni çıxardandan sonra özümüzün testimizə keçid edə bilərik. Yəni, üçüncü tapşırıq. Burada deməli, bir dənə altı bucaqlı kənardan çəkək. Variantı biraz görmək olmur. Şəklin eyni yerlərinə baxırıq. Baxın, bu hissə ağdır, bu hissə qaradır.
Ağla qara süsə düşərsə də, demişdik, həmin sən neyinir? Qara rəngə boyuyur. Yəni, bu sağın yerinə gələcək şəkli çəkmişəm. Eyni də bu sağ tərəfə basaq, ağla, ağ süsə düşərsə də, həmin yeri neyinirdi? Qara rəngə boyuyurduq, burada olar qara. Burada basaq, qara ilə ağ, nəsli olaraq nə verirdi? Qara və buranda qara rəngə boyasaq. Və burada ağla qara həmin yer nəyi verirdi? Qara rəng. Burada baxsaq, ağla ağ nəticə olaraq yenə qara verirdi. Ən axırda bu hissəyə baxsaq, qara ilə qara nəticə olaraq bizə ağ verirdi. Yəni şəklin bu hissəsi ağ olaraq qalmış olacaq. Bunu da keçid alaq varianta görək hansında veribdi. Doğru cavabımız, baxın, C variantıdır. Bizə lazım olan şəkil burada verilmişdir. Digər sualımıza da keçid alaq. Deməli, operatorlarla bağlı test tapşırığıdır. Aşağı operator deyirlər. Birinci mötərəzənin içərisində həll edirik. 4 ilə 6-nın arasında qara kvadrat əlaqəsi verib. A-nın yerinə 4, B-nin yerinə 6 yazsaq. Onda hesablama qismimizdə 4 üstə gələk. 6-nın kvadratı bölünsün 2. Bu deyir 20. Deməli, bax, bu mötərəzənin cavabı 20 edir. İndi həmin o 20, A kvadrat operatoru 4. Biz yekunda bunu tapmalıyıq. Bunun da arasında A kvadrat çarəsi görürəmsə də rəqəmlərin, yəni bu operatora müraciət edirik. O da baxın, yuxarıdakı düsturdur. A-nın yerini 20 yazıram, B-nin yerini isə 4 yazırıq. O da 20 vurulsun 4, üzərinə əlavə edirik 20. Bu da 100 alınmış olur. Deməli, yekun cavabımız 100, o da Y variantı. Keçid alaq digər sualımıza. Digər sualımız cümlənin tənqidi təhlili ilə bağlı test tapşırığıdır. Nəyə diqqət edirik bunlarda? Baxın, axırda deyir ki, olmaz. Və oxuyaq. İstedadlı olmaq bir səhifə deyil, 300 səhifə yazmaqdır. Hər hansı bir yazısını yaza bilməyəcəyi heç bir roman yoxdur. Təcrübəsiz bir yazısı da gözəl bir cümlə qura bilər. Bundan sonra sadəcə qələmi götürüb səbirlə kağızı doldurmaq qalır. Güclü olanlar heç bir zaman işi yarımçıq buraxmazlar, masa arxasında oturar, tərləyərlər, amma sona qədər gedərlər. Heç bir vəzihlə işə başlaya bilməyən tənbəllərlə istedadlı yazıcıları ayıran budur. Deyir, yuxarıdakı mətnə əsasən aşağıdakı nəsillərdən hansına gəlmək olmaz. A variantına baxaq, olmazı soruşurlar bizdən. Çox yazmaq istedadın çoxluğuna dəlalət edər. Bəli, çox yazmaq, yəni istedad tələb edən bir şeydir, hər adam da çox yaza bilməz. A-nı düz götürərik. İstedad olsa da zəhmət çəkmədən sənətkar olmaz, olmaq olmaz. Bu da doğrudur, çıxarda bilərik o nəticəni. Tənbəllər yazısı ola bilməzdir, düzdür. Çünki tənbəllər yaxşı cümlə qura bilərlər. Amma sona dək, yəni tənbəlliklərindən oturub o əsəri axıra kimi çatdıra bilmirlər. Gözəl yazını yalnız istedadlı yazıcılar yaza bilər. Xeyr, bu fikir yanlışdır. Elə bizdən həmin yanlışı soruşur. Yəni, burada cavab olaraq D-ni seçəcək. Çünki təcrübəsiz bir yazısı da gözəl bir cümlə qura bilər. Yəni, gözəl yazını və ya yuxarıda da bir yazını yala bilər, heç biri yoxdur. Bundan sonra sadəcə qələmi götürmək. Yəni, gözəl yazını istedadlı adam yox. Yəni, istedadı olmayan hər hansı bir adam da yaza bilər, yazısı da yaza bilər. Yəni, bu fikir bizim mətnində yoxdur. Romanı yazmaq üçün çox istedadlı olmağa gərək yoxdur. Düz deyil. Yəni, romanı yazmaq üçün çox istedadlı olmağa ehtiyac yoxdur. Hər kəs roman yaza bilər. Sadəcə olaraq keyfiyyətli roman var, keyfiyyətsiz roman var. Yəni, bunu da yuxarıdakı mətnində vurğulayırdı. Digər sualımıza keçid alaq. 79-cu sualımız anaqramlarla, yəni sözlərlə bağlı test tapşırığıdır. Deyir ki, bu nöqtələrin yerinə elə hərf birləşməsi artırmalıyıq ki, birinci sözün axırını əmələ gətirsin, ikinci sözün isə əvvəlini və hər ikisi də mənalı olmalıdır. Baxın, bura B variantındakı sözü əlavə eləsək, yəni bu N, H, İ-ni HİN olaraq düzəldib, bu birinci nöqtələrin yerinə qoysaq, olur KA, HİN. Belə bir şey düzəlir.
Ve buradan da baksaq, Hindu. Her ikisi mənalı söz düzəlmiş olur. Digər sualımıza test alaq. 80-ci sual. Bunlar da yəni rebuslarla, əməllərlə bağlı test tapşırığıdır. Qarşıda hər bir elementi verir. Hər bir əməliyyatı verir. Sadəcə olaraq hansı figur, hansı əməliyyatı yerinə yetirir, onu təyin etmək. Baxıram ki, bax, 3 kvadrata yüksəldilir. Baxıram ki, 3 nəyin içərisindədir? Dairənin içərisindədir. Deməli, demək istəyir ki, dairənin içərisində bir şey gələrsə də, həmin şeyi kvadrata yüksəldəcək. Daha sonra 1, bir dəfə kuba yüksəlib, bir də kuba yüksəlib. Burada da baxırıq ki, 1 üç bucağın içindədir, özü də 2 dənə üç bucağın içindədir. Demək istəyir ki, üç bucaq da bir şeyi kuba yüksəltmək deməkdir. 2 üç bucaq gəlibsə, 2 dəfə həmin rəqəmi kuba yüksəldirik. 2 də kvadrat işarəsinin içərisində gəlib, baxırıq ki, 2-nin üstü nə olubdur? 4 olubdur. Deyir ki, kvadrat işarəsi də bir şeyin üzərini 4 olaraq göstərmək deməkdir. Yekunda bunların hamısı yenə kvadratın içində gəldiyinə görə bu nəticələri toplayıb üstü 4 olaraq göstərmişik. Yəni həmin fiquru qeyd eləmişik burada. İndi keçid alaq. Yəni ikincidən də baxarıq ki, burada bizə nə 6 bucaqlı lazımdır bizə. 3 6 bucaqlının içərisində gəlib. Və baxırıq ki, 3-ün üstünə göstərilib 6. Bir fiqurda əlavə edirik bura ki, 6 bucaqlı da içərisində gələn rəqəmi üstü 6 kimi göstərməkmiş. İndi deyib bu nümunələrdən üsulu əgər başa düşdünsə də, təyin etdinsə də, öz misalına tətbiq edə bilərsən. Deməli, birinci başlayaq, baxın, Y hərfindən. Y dairənin içərisində gəlib, olacaq. Y-nin üstü 2. Çünki dairə kvadrata yüksəltmək deməkdir. Daha sonra isə baxaq D-yə. D 2 dənə üç bucağın içində gəlib. O zaman D-ni bu şəkildə yazacaq. D-nin üstü 3, bir də bunun üstü 3. Daha sonra götürsək C hərfini, yəni sıralama ilə C kvadratın içərisinə gəlib, kvadratın içərisinə gəlmək üstü 4 kimi göstərmək deməkdir. C-nin üstü 4. Daha sonra üzərinə əlavə edirik B-ni, yəni B 5 bucaqlının içərisində gəlib. 5 bucaqlının içərisində gəlməyi yuxarıdakı nümunələrdə bizə verməyib. Bunu da məntiqlə özümüz çıxarda bilərik ki, 5 tərəfi olduğuna görə üstü 5 deməkdir. Bunu da buradan əlavə edək. Yəni, ta o birləri o cürünə qeyd edibsə də bu nəticəyə gəlmək olar. Daha sonra qalır oradan bizim A-mız. A 2 dənə kvadrat işarəsinin içərisində gəldiyinə görə 2 dəfə üstü 4 kimi göstərəcəyik. Yəni A-nın üstü 4, bir dənə də kvadrat verib deyilən üstü 4. Yekunda bunların hamısı dairənin içərisində gəldiyinə görə ümumi bu nəticələri toplayıb kvadrata yüksəldəcəyik. Bizdən həmin bu gedişatı istəyir. Bu da baxırıq ki, C variantında öz əksini tapmış olur. 81-ci sualımız, bu da bir növ atalar məsələlərlə bağlı test tapşırığıdır. Deyir ki, ehtiyatlı qoyunu qurd yeməz. Yəni, ehtiyatlı olmaq lazımdır ki, qurd onu yeməsin. Sözü, atalar sözü ilə eyni mənanı daşıyır. Yəni, eyni mənanı daşıyan variantı seçməliyik. Yatan daşın altından su keçməz, əlaqəsi yoxdur. Qurub palçıq divara yapışmaz. Gec yatıb tez oyanan peşman olmaz. Gez yatıb xeyir, yatmışı yatmış oyada bilməz xeyir, saymadığın deşikdən çölkü çıxar. Yəni, ehtiyatlı olmaq lazımdır. Yəni, sən saymadığın hər hansı bir deşikdən oradan çölkü çıxa bilər, təhlükə ola bilər. Bu da onu deyir ki, ehtiyatlı qoyun, yəni öz ehtiyatını gözləyən bir şey. Yəni, onu qurd yeməz. Sən də saymadığın deşikdən ehtiyatlı olmasan ki, birdən oradan çölkü çıxar. Deməli, Y variantımız doğru cavabımız olmuş olur. 82-ci sualımız sözlə bağlı test tapşırığıdır. Gül biosferdə yetişir, inkişaf edir və o təbəqədə, o qatda olur. Granit isə relyef deyil, hidrosfer deyil. Bu, litosfer təbəqəsində olur. Bu qatda, yəni granit olur. 83-cü sualımız yaş məsələlərlə bağlı test tapşırığıdır. Yaş məsələlərinin, yəni bir qismini
variantdan yerinə götürüb qoymaqla da olar və ya tənlik qurmaqla da həll edə bilərik. Atanın deyir 66 yaşı var, 3 uşağının yaşlarının cəmi isə 18-dir. Neçə ildən sonra uşaqların yaşları cəmi atanın yaşının yarısına bərabər olar. Tamam, yazaq buradan. Atanın 66 yaşı var və 3 dənə uşaq U1, U2 və U3. Bu üçünün də bir yerdə yaşları cəmi 18-dir. Bizdən soruşur ki, neçə ildən sonra uşaqların yaşları cəmi atanın yaşının yarısına bərabər olar. Məsələn, variantdan hər hansı birini seçib qoysaq, təxminən, məsələn, 6-nı yazsaq bura. Ta ki, 6 ildən sonra atanın neçə yaşı olacaq? 72. 6 ildən sonra uşaqların yaşlarının cəmi isə hal-hazırda 18-dir. 6 ildən sonra 3 uşaq olduğuna görə hər biri 6 yaş artar. Yəni, ümumi cəmin üzərinə biz 6, yəni 18 gələrik. Bu da olar 36. Həqiqətən, 6 ildən sonra atanın yaşı uşaqların yaşından 2 dəfə böyük olar və ya tərsinə uşaqların yaşları cəmi atanın yaşının yarısına bərabər olmuş olar. Yəni, variantla da təyin edə bilərsiniz və ya bunun tənliyini qursaq, nə cür qurardıq? 66 atanın yaşı idi, 3 uşağında yaşlarının cəmi 18 idi. X ildən sonra, bilmirik o il hansıdır, 66 plus 2, 18 plus 3 x. 3 nəfər olduqlarına görə hər birinin üzərinə o x-i əlavə edirəm, yəni bilinməyən idi. Belə olan vəziyyətdə deyil, uşaqların yaşlarının cəmi atanın yaşının yarısına bərabərdir. Yəni, uşaqların yaşlarının cəmini 2-yə vursaq, atanın yaşına bərabər olur. Buradan 66 plus x bərabərdir. 2, 36 üzərinə də əlavə edir. 3x-i də 2-yə vuranda 6x. Buradan 5x-imiz bərabərdir 30-a, x də bərabərdir 6-ya. Yəni, bu cürnə də tənlik olunan təyin edə bilərdik. Kesala 84-cü sualımıza rahat sualdır. Deməli, dedi ki, tərəzilərdə həll olunma üsullarından biri də nədir? Ən populyarı rəqəm və ya özümüzdən çəki vermək. Yaxşı, burada özümüzdən çəki versək bu tərəziyə, birinci və ya ikinci göz hər ikisindən başlaya bilərsiniz. Üç bucaqlara 2 desək, 2 bu, 2 bu, bura eləyir 4 kilo, onda tək bu kvadrata 4 verə bilərik. Onda üç bucağımız 2 desə də romplarımız da 1-1 olmuş olur. Hər romba da 1 verdiyimizə görə bizdən 4 kilonu soruşur. 4 kilo olan variantımız isə bir dənə kvadrat olmalıdır. Bunu bir dəqiqə aşağı edək PDF-i. Aha, Y variantı, yəni bir dənə kvadratımız elə 4 kilo vermişdik. Digər sualımıza keçid alaq. Qrafiklərlə bağlı test tapşırığıdır. Deməli, deyir ki, belə bir qrafik verilibdir. Bilir ki, çevrən 360 dərəcədir. Bizdən soruşur, alfanı, betdəni və qammanı. Alfa 5 bucaqlığından bir yerdədir. Burada bizim 5 bucaqlığımız 6-dır. Yəni, bura bir dənə 6x yazarıq. Daha sonra, yəni qrafikdən dairəyə keçid edərkən, qrafikdəki verilmiş nöqtələrin hər birini kənarda qeyd edib, yanına bir dənə x-dən, y-dən və ya başqa bir hərf yazıb, toplayıb 360-a bərabər edirik. Həmin şeyi burada edirəm mən. Daha sonra üç bucağımız 4-dür, buna da 4x yazıram. Kvadratımız 3-dür, o burada durur, buna da 3x yazıram. Və altı bucağımız isə 5 olduğuna görə buna da 5x yazıram. Geçin də bunların hamısını toplayıb 360-a bərabər eləsək, 6x üstə gələk, 5x, üzərinə əlavə edirik 4x, üzərinə əlavə edirik 3x, bərabərdir 360-a. Bununla toplasaq 10, 18x bərabərdir 360-a, x də bərabərdir 20-yə.
Bizdən soruşur alfanı, betanı, gammanı və bu sigma işarəsi. Sigma və gammanı. Alfamız nə idi? 6x. Biz də x-i tapdıq ki, nə edir? 20. 6-nı 20-yə vurarıq. 120 dərəcə. Daha sonra betamız, buradan yazım. Betamız 4x idi. X-i tapmışıq 20. 4-ü də 20-yə vurarıq. Eləyər 80. Daha sonra buradan bu sigma işarəmiz 3x-di. 3-ü də x-i, yəni 20 tapdığımıza görə 60 eləyər. Və bu qammada 5x-i idi. X-i 20 tapmışıq. 5-i 20-yə vurarıq. Bu da 100 eləmiş olar. Deməli 120, 80, 60 və 100 olan variantı seçəcəyik. O da ki, axırda yəni 100 olan bir bu variantdır. Bir də bu. Qarşı tərəfdə də yəni 60 var. Doğru cavabımız A variantı olmuş olur. Keçək salaq digər sualımıza. Digər sualımız səhv etmirəmsə şəkillərlə bağlı test tapşırığı olmalıdır. Burada da həmin aqara məsələsini tətbiq edə bilərik. Geçək, tam görsənməz. Deməli, bax, 3 dənə şəkildən nəsli olaraq bunu alıb. Şəkilin eyni yerlərinə baxdı. Ağdır, qaradır, ağdır. Deməli, qarşıq rəng verəndə bu misal daxilində. İkisi ağdır, biri qara. Nədən azdırsa da onu nəticə olaraq qeyd edib. Yəni, burada iki dənə ağ iştirak edirdi. Bir dənə qara. Yəni, nədən azdırsa da onu yazdıq. Sonra şəklin sol tərəflərində işarələrə baxırıq. Ağ dairə, qara dairə və ağ dairə. Dedi ki, nədən azdırsa da onu yazır. Bəli, qara dairədən bir dənə idi. Eyni də buradadır. Qara dairə, qara dairə və ağ dairə verib. Ağdan az dediyimizə görə yəni, ağ işarə edirik bura. İndi bu qismə də baxsaq, ağdır, ağdır, burada qaradır. Yəni, qaradan az dediyimizə görə nəsli olaraq qaranı veribdir. Burada da qaradır, ağdır, ağdır. Yenə qaradan az dediyimizə görə, yəni, birdən olduğuna görə, ağdan ikidən olduğuna görə az sayda olanı götürürük, yəni qaranı. İndi bunu öz misalımıza tətbiq etsək. Baxırıq, burada qaradır, ağdır. Qaradır. Yəni, nəyin sayından az dedik? Ağın. Burada qaradır, qaradır və ağdır. Ağın sayından bir dənə idi. Ona görə ağı götürürəm. Ağdır, qaradır, qaradır. Ağın sayından bir dənə götürürəm. Burada ağdır, ağdır, qaradır. Qaranın sayından bir dənə götürürəm. Yəni, az olanı götürürdük. Ağdır, qaradır, ağdır. Qaradan az götürürdük. Ona görə də bura olur belə. Bu da D variantı olmuş olur. Digər sualımıza da keçid alaq. 87-ci sual. Şəkilləri qatlamaq, asmaq, xəyərlə birləşdirmək, bax, həmin bölməyə aid olan test tapşırığıdır ki, bizdən deyir ki, bax, şəkil bu hissədən qırıq-qırıq. Bu hissədən. Bunu sağ tərəfə doğru aşırtmalıyıq. Bax, bir də buradan var, qırıq-qırıq xətt gedir. Yəni, birinci şəklin bu hissəsini bu tərəfə doğru aşırtmalıyıq. Bu tərəfə doğru aşırsaq, baxın, bununla üst-üstə düşmüş olur. Ta, biz də şəklin bu hissəsini qatladıq aşağıya doğru, bu formanı aldıq. Daha sonra buradakı bu üç bucağı sağ tərəfə doğru aşırsaq. Bu üç bucağı sağ tərəfə doğru aşırsaq, baxın, belə bir forma almış olarıq. Buradakı zolaqlar bunlarla belə şahmatlar fəsəmələ yatırır. Baxlava və ya. Bizə baxın, bu forma lazımdır. Şəkli biraz kisitsək. Bu A variantı olmaz. Sonra B variantında bu hissədə verib də həmin o zolaqları xeyir olmaz. C-də olmaz. D variantında sağ tərəfdə verib. Baxın, o variant bizdə Y variantıdır, bizim çəkdiyimiz. Keçək salaq digər sualımıza. Digər sualımızda, səhv etmirəmsə, mətnin məntiqi təhlilinlə bağlı test tapşırığı olacaq. D, Bayram, Dadaş, Elçin, Fərəz və Mərdanın hər birinin bir avtomobili var. Məlumdur ki, Mərdan və Bayramın avtomobilləri göy, digərlərinki isə qırmızıdır.
Bayram və etinaf namələrinin qapılarına seçilən ağız olaq, oturacaqlarının üzü ilə eyni rəngdədir. Olaq narıncı rəngdədir. Dadaş və Fərzənat oturacağının üzü göy, digərlərin isə ağdır. Zolağın göy, narıncı zolağının və göy yüzlü oturacağının. Tamam, bu şəxslərin adını yazsa, Bayram, Dadaş, Elçin, Fərəd və Mərdan. Bax, buradan da bir-bir elementləri yazaq. Avtomobillərin rəngi. Avtomobillərin rəngi. Bu qismdən də yazaq. Oturacaqların rəngi. Oturacaqların rəngi. Buradan isə qapının zolağının rəngi. Qapının zolağı. Belə yazaq. Və keçək alaq testimizə. Mərdan Dev və Bayramın avtomobilləri göy. Mərdanla göy. Bayramın. Digərlərin avtomobilləri D isə qırmızı rəngdədir. Yəni qırmızı, qırmızı, qırmızı. Bayram və Elçinin avtomobillərin qapılarına çəkilən ağız olaq. Bayram və Elçinin. Bayramla Elçinin avtomobillərinin qapılarına çəkilən deyə ağız olaq. Yəni bunların qapılarının zolağı ağ imiş. Ağ, ağ. Oturacaqlarının üzü ilə eyni rəngdədir. Deməli bunların avtomobillərinin oturacaqları da ağ rəngdə imiş. Dadaşın avtomobilində zolaq göy. Deməli, dadaşın avtomobilində zolaq göy. Bura göy yazırıq. Fərəc və Mərdanın avtomobillərinin zolaqları isə narıncı rəngdədir. Fərəclə Mərdanın, yəni Fərəclə Mərdanın da avtomobillərinin zolaqları biri. Hə, ikisi də narıncı rəngdədir. Narıncı. Buna da narıncı yazırıq. Dadaş və Fərəcin avtomobillərin oturacaqlarının üzü göy. Dadaşla Fərəcin. Yəni, dadaşla Fərəcin avtomobillərin oturacaqlarının üzü göy rəngdədir. Yəni, buna da göy yazırıq. Buna da göy yazırıq. Digərlərinki isə ağ rəngdədir. Yəni, burada bir dənə şəxs qalır, o da Mərdandır. Buna da ağ rəngli yazırıq. İndi bizdən soruşduğu odur ki, deyilənlərə əsasən kimin avtomobillərinin narıncı zolağı, bir də göy yüzlü oturacağı var. Narıncı zolaq, deməli, bir bundadır, bir də ki, Fərəz və Mərdandadır, yəni ikisindədir. Və deyir və maşının da gözlü də oturacağı olduğuna görə gözlü oturacaq da baxın buradan qeyd etmişik o Fərəzdədir. Deməli doğru cavabımız A variantı olmuş olur. Digər sualımız 89-cu sual. Hə, hesab əməlləri ilə bağlı test tapşırığıdır. Bizdən soruşur ki minimum D nə olar? Çox rahat sualdır. Yəni, nəticə cəm minimum olmaqdan ötəri gərək topladıqlarında minimum olar. Minimum rəqəmlərimiz də biri 1-dir, biri 2-dir, biri də ki 3-dir. Yəni, bu üçünü toplasaq minimum D 6 almış olar. Bu da C variantı. Digər sualımız cədvəllərlə bağlı test tapşırığıdır. Üçlə birdən 28 alıbdır, dörtlə birdən 65 və beşlə birdən isə nə alır? Biz də burada üçün kubunun üstünə biri də gələ bilər və ya birin kubunda gələ bilər. Nəticə itibarilə 28 alınır. Dördün kubunun üzərinə birin kubunu və ya birin özündə gəlsə 65 alır. Biz də beşin kubunun üzərinə bax birin kubunu gələk, yeni şeydir, 126 almış olarıq. Doğru cavabımız B variantı. 91-ci sualımız kublarla bağlı test tapşırığıdır.
Biraz kiçildik bunun üçün. Variantları görə bilək. Deməli, nə edirik? Variantları səhvdə çıxarda bilərik və ya birbaş doğru cavabın üzərinə də gedə bilərik. Məsələn, birbaş doğru cavabın üzərinə getmiş olsa, burada gördüyümüz buna nə deyirdi? Kubun qanadı. Bunu sağa doğru diyirləyə bilərik. Bunu diyirləsək bura. Bu vəziyyəti almış oluruq. Məsələn, fikir verin D variantına. Həmin bu 3 dənə şəkil ki var. İşte. Rəngini bir dənə fərqli göstərdim. Baxın bu 3 dənə hissə. Bunu bu 3 dənə hissəni götürüb D variantındakı kimi yapışdırsaq düpələm düz alınır. Yəni bu şəklin özünü bu 3 dənəni çıxardıb 90 dərəcə sola aşırtsam baxın belə bir forma olmuş olarıq. Tam dəqiqliyinə bilmək istəsək. Burada olur qara dairə. Burada olur diagonal bu şəkildə. Və yandakı bu kvadratımız da şahmat lövhəmizdə bu şəkildə olur. Həmin bax bu hissəni elə bir gətirib bura yapışdırırıq. Doğru cavabımız olur D variantı. İndi biz gəlin digər variantlarına, məsələn, səhvlərinə baxa bilərik. Deməli, A variantında baxırıq ki, bir buranı verib, dairə, bir üç bucaq, bir də ki, bu düz xətt. Baxın, bu düz xətt gövdədəndir. Bunu biz bir dənə götürüb sol tərəfə apara bilərik başa. Aparsaq, baxarıq ki, bizim bu düz xəttimiz bu dairəyə tərəf baxmır. Yəni, ondan paralel şəkildə gedir. Yəni, kəsmir dairəni. Amma A variantında təşrif edir ki, bu düz xətt bizim bu dairəni bir növ elə bir ki, kəsir. Ona görə yanlışdır. Məsələn, gəldik oradan. Bunu silim. B variantına. Görək B variantımızın səhvi nəymiş. Diagonal veribdir bizə. Ağ dairə veribdir. Və bir də ki, bu lövhəni veribdir. Deməli, həmin bu üç dənə şəkli veribdir. Bu üç dənə şəkli gətirib oradakı kimi yığmaq istəsək, dairəni verər buradan, diagonalı verər buradan və şahmat lövhəsi də olar bu tərəfdə. Yəni, bunun səhvi çoxdur. Baxaq, həmin bu üç dənə şəkli elə edək ki, bu formaya salaq, bunu 90 dərəcə ya da buradan qoysaq. İki dəfə fırladıq ki, ağ dairə bura düşsün. Bunu 90 dərəcə bir dənə sağa aşırsam, bu formanı almış olarıq. Dairəmiz olar burada, diagonal olar burada, həmin bu. Şahmat lövhəsi isə olar burada. Bunu bir dənə belə aşırsaq, xeyr, sol tərəfdə olur. Baxın, bu form olur. Bunu da gətirib burada yığmaq istəsək, baxın, həmin o qara dairə, qara kvadrat, bunu bir dəfə də belə aşırsaq, gətirib bunun üzərində yığmaq istəsək. Onun duruşunu səhv veribdir bizə. Belə bir şey olmalıdır. Dairə burada olur. Bu kvadrat işarəsi də burada olmuş olur. Baxın, bunun burası bundan uyğun gəlmir. Yəni, bizdəki o qara kvadrat bu üçüncüsü də olmalı idi. Amma bu, bu üçüncə verib, B-nin səhvi də budur. Sonra C variantının səhvi, buradan silək ki, onu rahat görək. Deməli, bir üç bucaq veribdir, bir qara dairə veribdir və bir dənə də diagonal vermiş olur. Bu diagonalla bu qara dairə uyğun gəlir. Baxın, bu şəklimizin bu hissəsidir. Görə indi üç bucağımızın vəziyyəti nə cürdür qara dairə. Bunu bir dənə sağa doğru diyirləsək, aşırsaq. Üç bucaq olur bu vəziyyətdə. Bir dənə də diyirləsək, üç bucağımız olur qara dairənin bu vəziyyətdə. Baxırıq ki, bizdəki şəklin problemi
Bunu bura versək, bunu da bura versək. Bizdəki üç bucağın ucu hissəsinə baxın. Qara dairəyə baxır. Amma burada bunun ucu hissəsi diaqonala baxır. Bunun da səhvi buydu. Y variantında səhvinə baxmış olsaq, onu şəkli gərək biraz kisildək. Yəni, aydın görsənir Y variantının səhvi də. Bizdəki bu üç bucağın burun hissəsi dairəyə görək baxır mı? Xeyr, bizdə həmin üç bucağın oturacağı o dairəyə baxır. Amma Y variantı təklif edib ki, uc hissəsi baxır, Y variantı da səhv. Deməli, doğru cavabımız D variantı imiş. İki bəxtlər onu göstərdi. Digər sualımıza da keçid alaq. Deməli, 92-ci sualımız rebuslarla bağlı test tapşırığıdır. Üsul olaraq nəyi tətbiq edib? Şəkli biraz böyütsək, daha rahat görmüş olarıq. Əlaqə olaraq nəyi tətbiq edibdir? Deməli, biz N-i tapmalıyıq. 3, 1, 4. Baxın, şəklin aşağı hissəsinə baxsaq. Bu 3-ü, bu 1-i və 4-ü bir-birinə vururuq. Alırıq bu mərkəzdəki üç bucağı, yəni K-nı 12 tapmış oluruq. Eyni üsulu, baxın, burada da tətbiq edib. 3 vurulsun 2, 6, 6-nı 2-yə vururuq, edir 12. Eyni qayda ilə 4-ü vurub elə, elə də 2-yə vuranda 24 almalıyıq. İndi 4 dəfə 2-mi 8. Deməli, elin yerində 3 çatışmır. 2, 12, 12-nı da 2-yə vuraq, 24 alaq. Elə aldıq 3, K-ya aldıq 12. Daha sonra isə əlaqə olaraq nəyi tətbiq edib? Buradan 13 və ondan dairənin nə cürünü ala bilərik? Və ya buradan, şu bucaqdan. Deməli, 13 ilə ondan eni. 13-ün rəqəmlərini toplasaq 4, onun da rəqəmlərini toplasaq 1. Ha, buradan üsulu veribdir. 25 ilə 8-dən 17 alıb. Elə 25-dən 8-i çıxıb, eləyib 17. Ha, adi çıxmaymış. Burada da 13-dən 10-u çıxaram, elə enimiz 3 eləyər. İndi 20-dən də nəyi çıxsaq, 3 eləyər 17-ni. Eni də tapmış oluruq 17 və eni də tapırıq ki, 3. 17 ilə 3, 20 eləyir. 20-dən də çıxırıq 15-i. Eləyir 5. 5 olan variantımız da C variantı olmuş olur. 93-cü sualımız bu da sözlərlə bağlı test tapşırığıdır. Trapesiya, romb, 5 bucaqlı, düz bucaqlı və 3 bucaq. Bizdən soruşur ki, fərqli olan cavabı tapın. Burada 3 bucaqdır. 5 bucaqlı, düz bucaqlı. Yəni, bunların daxili bucaqlarının cəmi 360 dərəcədir. 3 bucağın daxili bucaqlarının cəmi isə 180 dərəcədir. Ona görə, yəni, 3 bucağı fərqləndirir. 94-cü sualımız, bu da sözlərlə bağlı test tapşırığıdır. Hilə, məkir, yalan. Bu üç sözü birləşdirən söz fənddir. Yəni, fəndin içində hilə də, məkir də və yalan da olur. Yəni, bu fənd bu sözləri birləşdirən ümumi sözdür. 95-ci sual. Aşağıdakı verilmiş anaqramlardan hansı birinci sözün sonu ikinci sözün əvvəlidir? Deməli, da, burada nit, damaq, maqnit. Ha, elə A variantı uyğun gələr. Baxın, burada qımı, anı, maq olaraq götürsək və bura artırsaq, damaq, maqnit alınmış olur. 96-cı sualımız, yəni sözlərlə bağlı test tapşırıqlarının üzərində çox dayanmaq istəmirəm. Yəni, bir növ elə bil ki, ümumi dünya görüşündən bağlıdır və konkret olanlığı ilə digər suallara sürətli keçid alırıq. Bu da əslində 96-cı sual ağ-qara məsələsi kimidir. 3 dənə şəkildən nəticə olaraq baxım bunalıbdır. Şəkillərin eyni yerlərinə baxırıq. Ağdır, qaradır,
ağdır. Nəticə nə verib? Ağ verib. Yəni demək istəyir ki, əgər qarışıq rəng olarsa, yəni ağlı qaralı olarsa da, nəyin sayından çoxdursa da onu götürürük. Belə də yaza bilərik. Yəni ağ, ağ, bir dənə də qara, nəticə olaraq, yəni çox olandan, yəni ağdan verəcək. Bu qismə də baxsaq, ağdır, qaradır, qaradır, qaradan çox dediyimə görə bura qara yazıram. Qarışıq rəng olanda, eyni rəng olanda isə, istər eyni 3 dənə ağ olsun, istər eyni 3 dənə qara olsun, heç bir şey qeyd eləmirik. Yəni qara, qara, qara. Üçü də qara deyilə, baxın, bura heç də verir. Bu hissəni boş saxlayırıq. Və həmin şeyləri ağa da tətbiq edib, ağdır, ağdır, hə, bu qismə baxaq. Baxın, ağdır, ağdır və bu hissədə ağ rəngdir. Həmin yerə də baxsız, heç də verməyir. Deməli, qarşı olarsa, nəyin sayından çoxdursa da, onu götürürəm. Yox, əgər üçü də eyni rəngdirsə də, üçü də eynisə də, heç nə götürmürəm. İndi həmin üsulu öz misalımıza tətbiq etsək, ağdır, ağdır, ağdır. Üçü də ağdırsa da, həmin yeri heç də yazmayacaq. Bir şəkli səri gəstəkdir. Buradan istəyirəm. Ağdı, ağdı, ağdı. Bu hissiyə heç də yazmayacaq. Bura qaradı, ağdı və ağdı. Həmin hissiyə çox dediyi ağdan, ona görə ağı yazırıq. Qaradı, ağdı, qaradı, həmin yerə qara rəng. Qaradı, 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 heç də yazmayacaq. Ağdı, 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 həmin hissiyə heç də yazmırıq. Qaradı, qaradı, ağdı, həmin hissiyə qara yazırıq. Bax, belə bir şəkil olmalıdır. Bu da C variantı. Digər sualımıza da baxaq. 97-ci sualımız şifrələrlə bağlı test tapşırıqdır. Burada bir dənə hesab səhvi gedib, bizdən bu 3 dənə figürü soruşur. Buna da müxtəlif cür yanaşa bilərik. Məsələn, baxsaq bunların sonuncu figurlarına 2 dənə üç bucaq var, 2 dənə dairə var və 1 dənə rom işarəsi var. Baxırıq bunların son rəqəmlərinə. 2 dənə 1 var, 2 dənə 4 var, 1 dənə 3 var. Həmin o romun kodu, baxın, 3-dür. Yəni, birbaş həmin ədədin üzərinə də yaza bilərik. 123. İndi bizə nə ilə başlayan lazımdır? 3 ilə başlayan lazımdır. Ona görə də A variantı bu sözün kodu ola bilməz. C variantı ola bilməz. D variantı ola bilməz. Ya B-dir, ya da ki, Y variantıdır. Yəni, bu rombu bilməklə digər işarələri də harasa təyin edə bilərik. Məsələn, baxın, o rombu 3 bildik. Gətirib burada yerinə qoyaq. O 3 ilə başlayan bu figurların birləşməyidir. O da 3 ilə başlayan 314-dür. Həmin şey bunun üzərinə yazsaq, deməli, dairəmizə nə düşür? 1 düşmüş olur. Yəni, dairə 1-dir, baxın, buradadır. Kvadrata yazdım onu. Deməli, 3 ilə başlayıb 1 ilə qurtarmalıdır. O da bizim B variantımız. Yəni, ehtiyac olmur ki, bəzən bütün elementləri tapaq biz, vaxtımız yetməz. 98-ci sualımız sahə perimetrinə bağlı test tapşırığıdır ki, o da B kateqoriyası üzrə hazırlaşan tələbələrin imtahanına düşür. Bunu müxtəlif cür həll edə bilərik. Rombun sahə düsturu diaqonalların hasilinin yarısına bərabərdir. Yəni, bir diaqonalı belə, bir diaqonalı isə belə seçsək, birinə A desəm, o birisi diaqonalına da B desəm və hər ikisində A olsa, həmin A-nı A-ya vurub 2-yə bölməkdir. İndi bizim də bu rombun diaqonallarını təyin edək. Buradan bura olan uzunluq lazımdır bizə. Həmin uzunluğu, baxın, burada verib. A-dır. Və buradan bura olan da bir uzunluq lazımdır. Baxın, buradan bura olan uzunluq A-dır. Deməli, bunun yarısı, yəni A bölünsün 2-dir. Buradan bura olan uzunluq A-dırsa da, bunun yarı qismi də, bu da A bölünsün 2-dir. Yəni, bura elə bir ki, A-nın yarısı, bura da A-nın yarısı, kiçik bir yerdə bir dənə A-nı əmələ gətirmiş olur. Deməli, bizim diaqonallarımızın biri A, digəri də A. Və
Və bunun da sahəsi A vurulsun A'nın 2-yə bölünmək və ya A kvadratı bölünsün 2 şəklində verə bilər. Bu da doğru cavab D variantı. Və ya bunu başqa cür, nə cür həll edə bilərdik? Baxın, bu figurun sahəsini tapmaqdan ötəri bunu hissələrə ayırardıq. Birinci gələk bu kvadratı tapaq. Kvadratın sahəsini bilirik ki, A vurulsun A'dır. Yəni, n-ni uzunluğa vururuq A kvadratı. Bax, bu kvadratın sahəsi elə də A kvadratı. Bunu 4 dənə eyni bərabər hissəyə bölür. Onda görək ki, hər bir dənə üçbucağın sahəsi nə qədər edir? A kvadratı bölünsün 4 edir. Bax, bu bir dənə kvadrata düşən sahədir. Bir üçbucağa düşən sahədir. Edeyim. A kvadratı bölünsün 4. Onda bu qisimdə eyni qayda ilə, yəni bunu belə birləşdirib tapsaq, bir üçbucağa düşən pay A kvadratı bölünsün 4-dür. Bizdən də həmin vurulmuş sahəsini istəyir. Bir tərəf A kvadratı bölünsün 4, digər tərəf də A kvadratı bölünsün 4-dür. Yəni bunun ikisini də toplasaq, bizə verər 2 A kvadratı bölünsün 4. Bu 2 ilə də 4-ü qısar gedər. Yenə eyni nəticəyə gəlmiş olaraq. A kvadratı bölünsün 2. Yəni kimi hansı rahatsa da o sonunda gedə bilər. 99-cu sualımız. Bu da şəkil rəqəm əlaqələrinə aid olan test tapşırıqlarından biridir. Deməli, bu kənarda görsətdiyi 3-dür, 2-dir, 3-dür, 1-dir. O, kvadratın içərisində olan figurların sayını görsədir. Hansının sayını, amma hansı yerdə yazmalıyıq, o bizim üçün önəmlidir. Baxıram ki, bax, bu kvadratın içərisində hansı figurdan bir dəfə iştirak edib ki, onun sayını həmişə, yəni bu misalda, 4-cü yerdə yazıb, ən sonda. O bizim, bax, qara kvadratımızdır ki, bunun sayını ən sonda yazıb. Daha sonra bunu fərqləndirə bilərik ki, ikinci yerdə nəyinsə sayı 2 dənədir. Baxırıq ki, burada nəyinsə sayı qara dairələrdən 2 dənədir. Deməli, biz həmişə bu misal daxilində ikinci yerdə qara dairənin saylarını yazmalıyıq. Digərlərini isə aşağıdakı nümunədən götürə bilərik. Məsələn, bura verib 2. Baxıq ki, burada hansı figurdan 2 dənədir? 3 bucaqdan. Deməli, 3 bucağın da sayını birinci yerdə yazılmış. Və bir də bizə lazımdır. Şubucağı da tapandan sonra ta hazırdır misalımız. Şubucaqda ta bir dənə figurumuz qaldı. A kvadrat. Deməli, onun da sayını bir dənə boş yerimiz qalıb, üçüncü yerdə yazılmış. Biz də öz misalımıza birinci yerdə şubucağın, ikinci yerdə qara dairənin, üçüncü yerdə A kvadratın və dördüncü yerdə qara kvadratın sayını yazacaq. Deməli, birinci yerdə şubucağın sayını yazsaq, 3 dənədir. İkinci yerdə qara dairənin sayı 2 dənədir. Üçüncü yerdə A kvadratın sayı 2 dənədir və dördüncü yerdə qara kvadratın sayı 2 dənədir. Deməli, 3, 2, 2, 2. Belə bir cavab lazımdır bizə. O da D variantı olmuş olur. 100-cü sualımız da cədvəllərlə bağlı test tapşırığıdır. Biraz yaxşı düşmüyüb PDF-də. Bunu kənardan yazıram. A ilə A-nı bir-birinə vurub, B alıb. Daha sonra A ilə B-ni bir-birinə vurub, C bölünsün 2 alıb. Daha sonra B ilə də B-ni bir-birinə vurub, C alıb. Yəni, bu tip testlərdə dediyim kimi rəqəm vermə qabiliyyətiniz güclüsə də daha az zamanda misalın cavabına getmiş olaraq. Məsələn, A-lara gəlin 2 verək, axırda bir rəqəm, 2 ilə 2 eləyər 4. Həmin bu 2 ilə 4-ü bura yazsaq, bunun nəticəsi eləyər 8. Onda C-mizə düşmüş olar 16. Həqiqətən, C-miz burada 16 olanda B-yə verdiyimiz qiymət ödəyir. 4 vurulsun, 4, 16 eləyir. İndi bunu tapandan sonra bizdən soruşur ki, A üstə gələk B-ni, mötərizə kvadratı nə eləyir? A-mız 2. B-miz isə 4-dür. Bunun kvadratı 36 eləyir. İndi cavabları rəqəmlə verməyib, bizə hərflərlə veribdir. 36 eləyən variantı təyin eləməliyik.
Məsələn, A variantını yoxlasaq, bu 4-dür, C-miz 16-dır. Xeyr, bunun nəticəsi 20-ni verir. Bu 4-dür, C-miz 16-dır. 2-yə vursaq, 32. Bəli, 32 ilə də 4-ü toplasaq, 36 eləmiş olur. B variantı. Bu da bir sınavımızın sonuna gəldik. Deməli, bu sınaqda, yəni kim dövlət qulluğuna hazırlaşırsa da, yəni mövcud sınağı kimi də bunu işləyə bilər və ya qəbula gedənlər də bundan dəstək ala bilərlər. Yəni, nisbətən suallar asan və rahatdır.